BD şüası ABC bucağının təmbələnidir. Şəkildə verilənlərə əsasən alfa bucağının dərəcə ölçüsünü tapın. Burada ilk öncə A-nın xarici bucağı 124 dərəcə verilibsə, deməli daxili bucaq burada 180-124, yəni 56 dərəcə alarıq. Həmçinin 62 və qarşılıqlı bucaq burada 62 dərəcə olacaq. Bir üç bucağın iki bucağını biliriksə, üçüncü bucağı tapmaq yəni üçün sadəcə 180-dən bu iki bucağın cəmini çıxmaq lazımdır. Yəni 62 ilə 56-nın cəmini çıxaq. Bərabərdir 180 çıxılsın 118 da eləyəcək 62 dərəcə. Deməli ABC bucağı özü də 62 dərəcədir və təmbələn ilə BD şüası ilə yarı bölündüyü üçün burada 31 dərəcə düşər. 31 dərəcə kimi 2 yerə bölünmüş olur. Alfa isə ABD üçbucağında xarici bucaqdır. Biz burada iki üsul var. Yəni ya istəsəniz BDS üçbucağının daxili bucaqların cəminin 180 dərəcə olduğunu nəzərə alaraq alfanı tapa bilərsiniz. Ya da ABD üçbucağındakı xarici bucağa əsasən, yəni xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Yəni alfa bərabərdir 31 dərəcə üstəgəlsin 56 dərəcə, bu da 87 dərəcə eləyər. Və ya 31 ilə 62-nin cəmi 93 eləyir. 180-dən 93 çıxsaq yenə də qalar 87 dərəcə.